Rusiya prezidenti Vladimir Putin 2020-ci ildə ABŞ-da keçirilən seçkiyə müdaxiləsinin bədəlini ödəyəcək. RIA Novosti bildirir ki, bunu ABŞ prezidenti Joseph Biden ABC telekanalına müsahibəsində bildirib. Məlumata görə, ABŞ kəşfiyyatının martın 16-sında açıqlanan hesabatında Moskva keçmiş prezident Donald Trump'ı dəstəkləməyə cəhddə, Joseph Biden'i nüfuzdan salmaqda və ABŞ cəmiyyətində nifaq toxumu səpməkdə ittiham olunur. Seçkilərə İran, Hizbullah və Kubanın da müdaxilə etməyə cəhd göstərdiyi bildirilib. Hesabatda Çinin ABŞ-dakı seçkiyə müdaxilə etmədiyi də qeyd olunub. Həmçinin Biden, jurnalistin Putini qatil hesab edirsinizmi sualına, bəli deyə cavab verib. Kremlin sözcüsü Dmitri Peskov, Rusiyanın ABŞ-dakı seçkiyə müdaxilə etmədiyini bildirib.